Mayın 18-də Transparency International Azərbaycan təşkilatı ölkənin korrupsiyaya qarşı mübarizə üzrə öhdəliklərinin vəziyyətinə dair monitorinqin yekunlarını açıqlayıb. Təşkilatın icraçı direktoru Rəna Səfərəliyevanın sözlərinə görə, sorğular əsasında həyata keçirilmiş monitorinq Azərbaycanda qəbul edilmiş qanunlar və onların icrası arasında böyük uyğunsuzluq olduğunu aşkara çıxarıb. Respondentlərin 64.5% korrupsiyaya qarşı mübarizə sahəsində mövcud qanunvericilik bazasının səviyyəsindən razıdır. Amma bu qanunların icrası isə respondentlərin yalnız 48%-ni qane edir. Məhkəmə sistemində həyata keçirən islahatlar respondentlərin 63%-nin işlərində müsbət əksini tapıb. Korrupsiyaya qarşı mübarizə üzrə beynəlxalq qurumlar qarşısına götürülmüş öhdəliklərin yerinə yetirmə dərəcəsi də eyni səviyyədədir. Respondentlərin yalnız 47%-i dövlət qulluğunun təkmilləşməsindən, xüsusən dövlət qulluğu üzrə komissiyanın işindən razılığını bildirib. Vətəndaşlar ədalətli məhkəməyə yol tapma səviyyəsi, məhkəmə instansiyaları arasında səlahiyyətlərin dəqiq bölünməməsi və sündürməçilikdən xüsusi narahatlıq ifadə ediblər.